Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran ve Ermənistan birlikte Azerbaycan'a hücuma hazırlaşır. Oxu24.com haber verir ki, bu haqda məlumatı Haqqın Az saytı yayıb. Diplomatik mənbələrdən Haqqın Az'a daxil olan əməliyyat məlumatlarına görə Ermənistan Azerbaycan'a karşı növbəti hərbi təxribat planlaşdırır. Onun hazırlanması və həyata keçirilməsində İran İslam İnqilabı Keşikçiləri Korpusunun 30 hərbçisindən ibarət təxribat qrupu iştirak edəcək. Hazırda İran İslam İnqilab Keşikçilərinin əsasən etnik Azərbaycanlılardan təşkil olunmuş xüsusi təlim keçmiş diversiya qrupu Ermənistan-Azərbaycan sərhədlərinin bilavasitə yaxınlığında Sünük rayonunda yerləşir və burada Ermənistan Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsi və Ermənistan Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsi və Milli Təhlükəsizlik Xidməti hazırlıq işləri aparır. Əməliyyat qrupunun rəhbəri adı Azərbaycan hökumətinə məlum olan İran İslam İnqilab Keşikçiləri Korpusunun generalıdır. Bu adam uzun müddət Suriyada xidmət edib. Burada yerli hərbi əməliyyatların təxribat və terror planlarının hazırlanmasına və həyata keçirilməsinə rəhbərlik edib. Azərbaycan tərəfində bölmə komandirləri və hətta İran İnqilab Keşikçi Korpusunun diversiya qrupunun bəzi döyüşçüləri haqqında dəqiq məlumatlar var. Haqqın Az'a daxil olan məlumata görə təxribat qrupu Azərbaycanın Laçın və Qubadlı rayonları istiqamətində ardıcıl iki hücum təşkil etməyə planlaşdırır. Azərbaycan ordusunun postlarından birinə ilk hücum düşmən canlı qüvvəsinin məhv etmək vəzifəsi daşıyan Ermənistan silahlı qüvvələrinin formasında olan bir qrup hərbiçi həyata keçirəcək. Azərbaycan ordusunun əsgərləri şəklində olan ikinci qrup isə erməni postlarından birinə hücum edərək orada yerləşən bütün əsgərləri məhv edəcək. Eyni zamanda erməni əsgərlərinin öldürülməsi səhnələri, eləcə də Azərbaycan dilində danışıq videosu çəkiləcək. Hücumda İranın Şahid kamikadze pilotsuz təyyarələrindən istifadə edilməsi mümkündür.